Salam axşamınız xeyir. Mən Arzu Yaşar qızım. Sınaq 2-nin izahına birlikdə baxaq. Deməli, birinci sualla başlayaq. Bir qarşılıqlı bucaqlardan biri 2 küsüstə gəl 19 dərəcə, digəri 7 çıx 26 dərəcə. Olarsa ikisi tapın yadımıza salaq. Qarşılıqlı bucaqlar bərabərdir. Qonşu bucaqlar isə 180 dərəcədir. Bizə qarşılıqlı dediyinə görə bunları bərabər götürürük. 2 küsüstə gəl 19 bərabərdir. 7 kız çıx 26. Tənliyi həll edirik. X-lar bir tərəfə yığaq. Yəni 2x-i keçirdik bura. Mənfi 26-nı da keçirdik digər tərəfə. 19 üstə gəl 26. 5x bərabərdir 45. 45-i də 5-ə böldüm. 9. Birinci sualımızın cavabı oldu C variantı. Keçək ikinci sual. Aşağıdakı ədədlərdən hansı verilmiş cədvələ uyğundur? Yəni 2-yə bölünsün, 5-ə bölünsün, 3-ə bölünmür. Bölünmür, 3-ə bölünməsin. Deməli, 2-yə bölünür, 35 ola bilməz, 25 ola bilməz. Çünki 2-yə bölünür lazımdır bizə. 5-ə bölünür, B də C də hər ikisi 5-ə bölünür. Ama 3-ə bölünmür variantı ödəməlidir. Ona görə 30 da ola bilməz, cavab olur D variantı 20. Üçüncü suala baxaq. Deməli, çoxluqların fərqi necə tapılır? Baxın, A və B çoxluğunun fərqini tapmaq istəyirsinizsə, birinci yazılan çoxluğu köçürdün. A yazıb, düzdür, köçürdür ama çoxluğunu 1, 2, 3, 4, 5, 6, 7. Daha sonra A ve B'de ortak olanların üstünden xətt çəkirik. Yani 2, 2 burada da var, burada da. Düzdür mü? 4, ve 6 bunlar ortaqdır. Yani 2, 4, 6'nın üzerinden xətt çəkirik. Bunlar getdi. Ne kaldı? 1, 3, 5, 7. Yani element sayı oldu. En element sayını gösterir. 1, 2, 3, 4. Düzgün cevap A variantı. Dördüncü suala bakalım. 8'de 5 hissesi 20 olan ədəd, yani hissesine göre ədədin tapılması. 20'ni bölürük. 5'e vururuz. 8'e 32. Ama size bir şey diyeyim. Bazen uşaqlar mənə çok yazır ki, bəs müəllimə, biz itiririk. Ne vaxt surətə bölək, ne vaxt məxrəcə bölək. O zaman itirirsiniz, ama böyle bir şekil çəksəz. 8 hissiyə bölün. 1, 2, 3, 4, 5, 6, 7. 1, 2, 3, 4, 5, 6, 7, 8. Deməli, bunun 5 hissəsi, 1, 2, 3, 4, 5. 5 hissə, bu hissə 20'dir. Yəni, buradan görürəm ki, 20'yi 5'e bölürəm 4. Mənim bütün hissələrim 4'dür. Bütün hissələrimin içərisinə 4 yazıram. 8 vur. 4, 32. Yəni, şəkil çəkmək sizə kömək eləyəcək. Gəldik 5-ci suala, çox maraqlı bir sualdır. Bir satıcı 50 manat aldığı məhsula neçə manat satış qiyməti qoymalıdır ki, 20% endirim etdikdən sonra 20% gəlir əldə etsin? Əvvəlcə görək 50 manatın 20% nə qədərdir? Gəliri hesablayaq. Yəni bu burdan nə qədər pul qazanmaq istəyir? 50 manatın 100%-dirsə, bunun 20% gəliri x. Buradan x'i həll edirik. Çarpaz şəkildə vururuq. 100 vur x, 50 vur 20. Bu da bərabərdir. 1000, 1000-i də 100-ə böləndə 10. Deməli, 10 gəlir əldə etdikdən sonra 50 manatdır. 10 da gəlir əldə etdikdən sonra nə qədər olacaq? 60 manat. Ama bu 60 manatı necə etmək istəyir? Deyir, 20% endirim edildikdən sonra. Yəni 60 manat mənim 80 faizimdir. Niyə 80? Endirim deyir. 100 faizden 20 faizi çıxdım. O zaman mənim 100 faizim. Yəni neçəyə satıram? Satış qiyməti neçədir? Bunu hesablayırıq. Yenə də buradan çarpaz şəkildə hesab aparırıq. 80x bərabərdir 6000. 6000-i də 80-ə bölürəm. Cavab olur A variantı 75. Altıncı suala baxaq. X bərabərdir 0 tam yüzde 25. Gəlin bunu 25'e ixtisar aparsaq. Olur mu? 4'te 1. Kök hatta 6 çıxılsın 24 vurulsun 4'te 1. 24, yani sanki məxrəci 1. Düzdür mü? 4 ve 24'e ixtisar aparsam 1, 6. Alındı 6 çıx 6. Yani kök hatta 0. Cevabı alınır. A variantı
Sıfır. Yedinci suala bakalım. Şekilde D1 ve D2 paralel olarsa X bucağını tapın deyir. Deməli, eğer bu paralel isem, mən bu şekilde kırmızı ilə göstereyim. Bu şekilde buranı uzatsaydı bu xətti. Bu şekilde. Gel diğer xəttindən göstereyim. Səlbi alalım mı? Aha. Taxçı bu şekilde kırmızı ilə. Deməli, bu 40 dərəcədirsə, deməli burada 40 dərəcədir. Hardan bildik? Demişik ki, daxili çarpaz bucaqlar bərabərdir. İndi baxın, burada bir balaca üç bucaq alınıb. Düzdür mü? Çox ki, qayda yadınızda qalmayıb, qayda ilə hesab apara bilmirsiniz. Onda bu üsuldan istifadə edə bilərsiniz. Deməli, bura 160 dərəcədirsə, bu hissə olacaq 180 çıx 160. Yəni bax sanki bax o x olan yeri sizə burada çəkim. Bax bizdən bu x-i istəyir. Bu x-dir. 40-ın bu hissəsi qonşusu, bax bu hissə 140-dır. Bu da 160-ın qonşu hissəsi 20-dir. Yəni üçbucağın daxili bucaqlarının cəmi x + 140 + 20 bərabərdir mi? 180. Buradan da 140 20-ni toplasaq 160, 180-dən 160 çıxsaq 180 çıx 160 x bərabərdir 20. Yəni yedirəm. Hər hansı bir qaydanı yadınızda saxlaya bilmirsinizsə, əzbəriniz yoxdursa, bu üsuldan çox rahatlıqla istifadə edə bilərsiniz. Sadəcə orada neynəməlidir? Bir dənə bu xətti uzadıb, bu düz xətti uzadıb. Siz orada qonşu bucaqları, daxili çarpaz bucaqları tapıb həll edə bilərdiniz. A ədədini 5-ə böldükdə qalıqda 3 alınır deyirsə, elə bir ədəd götürün ki, özünüz düşünün ki, ayalı 5-ə böldükdə qalıqda 3 alınan ədəd elə ən sayəsi 5 + 3, 8-dir. Deməli, A-ya 8 verə bilərsiniz. Doğrudan da 8-i 5-ə böldükdə qalıq 3 alınır. İndi bizdən deyir A kvadratını. Yəni 8 vur 8, 64-ü 5-ə bölsəm qalıq neçə olar? Qalıq 4. Bitti. Keçək 9-cu suala. Deməli, bu sınaq 1-də də var idi. Demişdim, hazır qaydadır. Öyrənirik. A və B elementlərinin cəmini toplayıb, kəsişmə sayını çıxsaq, birləşmə sayı alınar. Yəni 7 üstəgəl 12 çıx 2 bərabərdir. 7 üzərinə 12 əlavəsi 19, 19-dan da 2 çıxsaq 17. Yəni 9-cu testimizin cavabı D variantı. Keçdik 10-cu suala. Baxın. A bərabərdir 3 tam %45. Onluq kəsirdi. Yəni belə deyək də, ardı sıfırdı, yoxdur. B bərabərdir 3 tam 10^4, dövrdə 5. Yəni sonra dövrü edən 5-dir. C bərabərdir 3 tam dövrdə 45. Yəni dövr edən 45-dir. Niyə bu şəkildə yazdım? Müqayisə çox asan da olur. Baxın, hər ikisində 3, sonra 4, 5, 0, 5, 4. Deməli, burada ən böyük nə oldu? B. B-dən sonra C. C-dən sonra A. Yəni, cavab A, C, B. Düzgün cavab 10-cu da B variantı. Daha sonra geldiği bura 11. testte bir A böl B böl C mütənasibliyəm. Bu 2K'dır. Bu 3K'dır, bu da 4K'dır. Hamısını burada yerine koyuruq. A 2K'dır. Üstə gəl C 4K'dır. Bölürük B'ye, yəni 3K'ya. 6K'nı 3K'ya böldükdə K'lar ixtisar gedir. 6 bölü 3 cevap olur 2. Yəni C variantı. Daha sonra deməli kök hatta 60. Kök hattı 60. Üstə gəl. Bunu açıq B-nin kvadratı, yəni müxtəsər vurma düsturu kimi açıq. A kvadratı çıx 2AB, üstə gəl B kvadratı. Yəni kök hattı 5-in kvadratı bizə verir 5. Kök hattı 5,
vurulsun kökatta 5, kökat 25, kök çıkar 5. Sonra 2AB, yani 2 vurulsun kökatta 5, vurulsun kökatta 3. Bu da 2 kökatta 15'ti. 2'ni de kök altına elavelesek, yani 2 vur 2 vur 15. Bu olur kökatta 60. Çıkılsın kökatta 60. Üste gel, kökatta 3'ün kvadratı 3. Kökatta 60'lar islah olunur. 5 üste gel 3. Cevap olur D variantı 8. Daha sonra 13. Qonşu bucaqların fərqi 80 dərəcədir. Kiçik bucağın dərəcə ölçüsünün tapıldı. Yəni, qonşu bucaqların fərqi 40 dərəcədir. O deməkdir ki, bucaqlardan biri digərindən 80 dərəcə böyükdür və ya 80 dərəcə kiçikdir. Biri x-dir, digəri x çıx 80. Bunları toplasaq, cəm 180. İndi hesablayaq. 2x bərabərdir 180 üzərinə 80 əlavə etsəm 260. 262-yə böldüm. 130. Deməli biri 130-dursa, digəri 130 çıx 80, 50. Bizdən nə soruşur? Kiçik bucaq. Cavab olur D variantı. 14-cü suala baxaq. Deməli 2, 5, A, 4. Deyir, bu ədəd 3-ə bölünür. Aşağıdakılardan hansı ola bilər? Baxın. 3-ə bölünmə əlaməti belədir. Rəqəmlər cəmi 3-ə bölünməlidir. Düzdürmü? Rəqəmlərinin cəmi hal-hazırda 11-dir. Variantları yoxlayaq. 11-in üzərinə 8 əlavə etsəm 19, 3-ə bölünmür. 11-in üzərinə 6 əlavə etsəm 17, 3-ə bölünmür. 11-in üzərinə 4 əlavə etsəm 15, 3-ə bölünür. Deməli, burada cavab oldu C variantı. Gəldik 15-ci suala. Diaqrama əsasən A və B çoxluqlarının kəsişməsinin element sayını soruşur. İki çoxluğun kəsişməsini göstərən hissə, bax bu rəhlədiyim hissədir. Bax bu hissə, bu orta, ikisində də olan kəsişməni göstərir. Burada olan ədədlərimiz də neçədir? 2, 4, 7, 8. Yəni neçə element var? 4. Birləşmə desəydi, hə, bax, bütün, hamısını götürərdik. Birləşmə desəydi. Diqqətli olun. Daha sonra 16-cı sualı hesablamaq üçün gəlin ortaq vurğu mötərizə xaricinə çıxardıq. 9, 10-da 4, 9, 10-da 4. Ortaq vurğu çıxartdıq da, yəni sanki bax, belə sildim. Ortaq vurğu kimi mötərizənin qarşısına yazdıq. 12 tam 10-da 6 çıx, 2 tam 10-da 6. Bu da bərabərdir. 9 tam 10'da 4 vur 10. İndi sizə bir şey deyim. Əgər siz sıfıra vurmada, sıfır onda bira vurmada virgülü sağa sola çəkməyi itirirsinizsə, tez çevirin adi kəsirə. 9 tam 10'da 4, 10'da 94 deməkdir. Düzdürmü? Bunu da 10'a vursaq, onun da məxrəci birdir. Onlar ixtisar gedir. Cavab olur 94. 16. testimizin cavabı D variantı. 17. testimiz sadəcə ən rahat nədir? Çarpaz şəkildə bunları bir-birinə vururuz. Necə? 4-ü vururuq x üstə gəl 1-ə, 3-ü vururuq 3-ə. Mənliyi yazaq. 4x üstə gəl 4 bərabərdir 9-a. 4x bərabərdir 9 çıx 4 5-ə. X də bərabərdir 5-i 4-ə bölürük. 1 tam %25. Daha sonra 18-ci sualda deyir, kökatda 78 hansı iki ardıcıl tam ədədin arasında yerləşir? Yəni 78-in sağ və solunda hansı ədədlər var ki, oradan kök çıxar? Məsələn, bu 81-ə yaxındır, düzdür mü? Kökatda 81. Buradan kök nə çıxır? 9. Deməli, bu da olacaq kökatda 64. Yəni, oradan da 64 və 81 arasında 78 var. 78-in özündən kök çıxmır. Kök çıxan qonşuları biri kökatda 64-dür, digəri kökatda 81, yəni cavab 8 və 9 A variantı. 19-cu sualda deyir ki, düz xətt üzərində 5 nöqtə götürmüşdür alınan şüaların sayı. Baxın, bu düsturu keçən dəfə YouTube kanalına həndəsə dərsi yerləşdirdim, orada dəfələrlə izah elədim. Əgər düz xətt üzərindədirsə, düz xətt üzərindədirsə 2N düsturu. Yəni 5 nöqtədirsə 2 vurulsun 5 olur 10. Düz xətt üzərində olduqda. Əgər burada düz xətt yox, şüa üzərində desəydi 1N düsturu. Yəni 5 nöqtədirsə 5 şüa var. Təkrar edirəm.
Düz xətt üzərində 5 nöqtə götürülmüşdür. Şüaların sayı düz xətt üzərində dedikdə necə yadınızda saxlayın? Yine düz xəttin sanki bu hissəsi də açıqdır. Əvvəli də, sonu da. Düzdür mü? İki hissəsi də açıqdır. İki. Amma şüanın əvvəli var, başlanıcı var, sonu yoxdur. Bir hissəsi açıqdır. Ona görə bir endüstri. Yəni burada düz xətt yox desəydi, şüa üzərində 5 nöqtə götürülüb. Şüaların sayı 5 olardı. Düzgün cavab oldu. 2 vur N, yəni 2 vur 5, 10. 20-ci testə baxaq. Deməli, ifadəni sadələşdirin deyir. Bu cür testlərdə neyini? Gəlin A'nın açılışını verək. Bu nə olur? 10A, üstə gəl 1A. Yəni 11A. B'lərin de açılışını verək. 15, üstə gəl B. Yəni verir 11B. İndi 11A çıxılsın 11B. Aşağıda da 11. Ortaq vuruq kimi yuxarıda da 11'i çıxarsaq qalır açıq B. Aşağıda da 11. 11'lər ixtisar gedir. Düzgün cavab açıq B. Yəni B variantı. Venn diaqramına əsasən deməli A, B, C'nin kəsişməsindəki element sayı. Bu üçünün kəsişməsini göstərən tən orta bax bu hissədir. Şəkillərin yerini çalışın öyrənin bax bu hissə. Bu hissə uçbucaq kimi alınan bax bu hissə hər üçündə olanları göstərir. Burada da bir dənə 4 var. Bir dənə 4 olduğu üçün element sayı olur B variantı. Daha sonra 22. sualda deyir ki, tam hissəsini tapın. 310'u bölürük 103'e. Deməli, 310'u 103'e bölsək. Bir ses. 310'u bölsək 103'e. Burada olacak 3 defa. 103'ten de 3. 103'e vururuz. 309 bir. Yani yazılışı belədir. 3 tam. 103'de 1. Tam hissəmiz neçə oldu? 3. 23. Kvadratın sayısı 91 faiz yazarlar. Son tərəfi neçə faiz yazarlar? Tutaq ki, kvadratın sahəsi 100 faiz idi. Buraya yazıram. S 100 faiz. İndi kvadratın sahəsi 91 faiz yazarlarsa, yəni 100 çıxılsın 91. Burada neçə qaldı? 9 faiz oldu. Düzü mü? Bir tərəfi neçə faiz yazarlar? İndi biz özümüz hesablayaq. Deməli, tərəf 100 faizlə götürdükdə sahə də bu şəkildə olur. 100 vur 100 bölünsün. Çünki faizdən söhbət gedir axı. Yəni sahə 100 olur. Birinci də tərəf. Bəs ikinci də 9 olmağı üçün mən fikirləşirəm ki, ora nə yazmalıyam ki? Yəni hansı ədəddir ki, 9 faiz alınmağı üçün 100 yox, əvvəldə səhvə yol verdim, üzr hesab edin, 10 vurum. 10 yox, düz yazmışdım, niyə pozdum? Aha, 100 vur 100, yüzlər ixtisar getdi, 100 faiz alındı. İndi aşağıda baxırıq ki, deməli, bu hansı ədəddir ki, özünü özünə vursaq, 100-ə bölsək, axırda bizdə alınmalıdır 9. Deməli bu olacaq 30. 30 vur 30 böl 100. 100 değil mi? 9. Sıfırlar getdi. Deməli əvvəlcə tərəf 100 idi. İndi tərəf oldu 30. 100 idi oldu 30. Yəni neçə faiz azaldı? 70. 23-cü testdə. Ne diyeceğiz ki mənim? Necə oldu ki kvadratın tərəfini də 100 götürdünüz. Siz orada sahəni də 100. Baxın, bu 100 faizlə hesab aparsaq, sanki sahəni tapanda da A vur A faiz dediyinə görə 100'e bölürük. Burada da 30 vur 30 yenə bölürük 100'e. Çünki söhbət faizdən gedir. Cavab 9. Yəni burada tərəf 100 faizdir. Burada 30 faiz olur. Neçə faiz yazalım? 70. Növbəti sual neçəsi irrasionaldır? Deməli, irrasional ədədlərə gəlin baxaq. Yəni, irrasional odur ki, biz orada bilmirik cavab neçə alınacaq. Belə deyək, kəsr şəklində yaza bilmirik. 4 tam dövrdə 3, 4 tam 9'da 3'dür. Deməli, bu rasionaldır.
Bu getdi. Mənfi 3'te 1 görür süzgü kəsir şəkildə yazılır. Deməli, bu da rasionaldır. 2 tam 10'da 3. Bu da kəsir şəklində yazılır. Deməli, rasionaldır. Kök 144'dən 12 çıxır. Bu da 1'de 12 deməkdir, rasionaldır. Deməli, pi ədədindən pi ədədi irrasionaldır. 1 oldu bu. 1 tam %21'dən de kökünə çıxır. 1 tam 10'da 1. Bu da rasionaldır. Kök adlı 27'nin de cevabını bilmirik. Çünkü belə deyik, kəsr şəklində yazmaq olur. Yəni 1 oldu pi üstə gəlir ki, bir de kök adlı 27. Neçəsi rasional oldu? D variantı 2. Ve 25. sual. A ve B uyğun tərəflər paralel olan bucaqlardır. Alfa ve beta uyğun tərəflər paralel olan bucaqlardır. Alfa plus beta 160 derece olarsa alfanı tapın. Uyğun tərəfləri paralel olan bucaqlardırsa, deməli bunlar bir-birinə bərabərdir. Yəni alfa bərabərdir beta. Ona göre de hesaba aparırıq. Deməli alfa üzerine alfa bərabərdir 160. 2 alfa 160'dırsa 162'ye bölürük. 80. Yəni düzgün cevap oldu. D variantı. Dikkatli olun. Uyğun tərəflər paralel olan bucaqlar bərabər olduğu üçün 162'ye böldük. Cevap oldu 80. Sınaqlarımızın asan da olduğunu bilirim. Get-gedə biraz daha çətinləşdirəcək. Uğurlar. İnşallah bu sınaqlarımızın her birimizə kömək olacağına inanıram. Dikkatli işləyin. Suallarınız olsa yazın. Her birimizə uğurlar.